Bu il Qarabağ Universitetində tibb fakültəsi açılacaq. Eyni zamanda universitetin klinikası fəaliyyət göstərəcək. Bu barədə Baş Prokurorluq və Elm və Təhsil Nazirliyinin birgə təşkilatçılığı Qarabağ Universitetinin tərəfdaşlığı ilə keçirilən Heydər Əliyev və Suveren Azərbaycan mövzusundakı konferansda məlumat verilib. Bildirilib ki, 2030-cu ilə qədər isə universitetin Şuşada turizm, incəsənət, musiqi fakültələri, Xocalıda isə kənd təsərrüfatı fakültəsi təşkil ediləcək. Konferans çərçivəsində Baş Prokurorluq və Qarabağ Universiteti arasında Ekolid layihəsinə qoşulmaq üçün tərəfdaşlıq sənədi imzalanıb. Tədbirdən sonra Baş Prokuror Kamran Əliyevin rəhbərliyi ilə Xankəndi şəhər prokurorluğunda Baş Prokurorluğun əməkdaşları Xankəndi şəhər, Ağdam, Cəbrayıl, Füzuli, Xocalı, Xocavənd, Kəlbəcər, Qubadlı, Laçın, Şuşa, Zəngilan rayon, eləcə də Ağdam, Füzuli, Kəlbəcər, Qubadlı və Tərtər hərbi prokurorlarının iştirakı ilə əməliyyat müşavirəsi keçirilib. Müşavirədə işğaldan azad edilən ərazilərdə prokurorluq orqanlarının fəaliyyətinin təşkili müzakirə edilib.